qurd xəstəliyi deyəndə ağlımıza ilk növbədə gigiyena gəlir ki, bəs biz uşaqlarımızın gigiyenasını qorusaq, qurd xəstəliyi olmayacaq. Bu nə dərəcədə doğrudur? Yəni uşaqların gigiyenasını qorumaqla biz qurd xəstəliyindən qoruna bilərikmi? Bax, çox gözəl sual vurğuladınız ki, gigiyenik qaydalar qurd xəstəliyi üçün çox önəmlidir. Qurd xəstəliyinin sonsuzluğa qədər, xərçəng xəstəliyinə qədər, epilepsiyaya qədər bu xəstəliklərin törənməsində belə rolu var. Ona görə də diqqətli olmaq, zamanında, vaxtında problemi çözmək lazımdır. 10 illə, 9 illə, yəni illər uzunu hansısa bir xəstəlikdən insan əziyyət çəkib, bir dəfə də olsun hansısa bir qurdun yoxlanışını aparmayıblar. Yəni bir simptom türətmədimi? Yəni bir əlamət eləmədimi? Simptom dediyiniz çox gözəl vurğuluyursunuz. Simptom dedikdə burada dişlərin qıcanması, ağız suyu ifrazı qurd xəstəliyinin olmasından yəni xəbər verir. Doktor, hətta apteklərdə belə əzaçı resept təqdim eləyir özündən ki, bunu iş düzələcəksən. Adi gecitkən bitkisindən danışdıqda belə bilirsiniz ki, gecitkənin insan orqanizmində hədsiz çox istifadəsi qanın laxtalanmasına təsirini göstərir. Ancaq başqa faydaları daha geniş şəkildədir. Yəni birinci saflığı varsa da suda artıq içiləndə dərd verər o da. Daha Nizami Gəncəvin bir sözü. Soğanın, adi soğanla daşı hər bir kəsin evində var. Bəli. Soğanın kabab formada qabıqlı bişmişi qarğıdalı sütülü kimi olur və bu da mədə bağırsaq xəstəliklərində baxın, keçmiş vaxtı deyirdilər soğanı bişirib hansısa bir yara, xora, çiban, hansısa bir yaraların üzərində istifadə edirdilər və bugün düzdür, buna istifadə olunmur. Ancaq mədə bağırsaq xəstəliklərində, şəkər xəstəliyində çox gözəl təsiri var.